artık sinmeyecek. Mən sənə can sağlığı arzulayıram. Həyatda ən gözəl, ən gözəl can sağlığı. Xoşbəxtlik arzulayıram, xoşbəxtlik. Arzu edirəm ki, gözəl xanımınla ömrünün son nəfəsinə kimi bax beləcə xoşbəxt olasınız. Gülüş də bəsim üzvizdə nəski olmasın. Bir oğluvuz, iki qızınız olsun. Gəlinimizin qədəmləri uğurlu olsun. Amin deyən dillər lal olmasın. Xoşbəxt olasınız, öpürəm sizi. Çox sağ olun. Bütün subaylarımıza qismət olsun. Operatorlarımıza da dərin təşəkkürümü bildirirəm. Başda Samir bəy olmaqla. Musiqiçi yoldaşlarımıza, Bayram müəllimə, yanındakı iştirak edən uşaqlara, bu şadlıq evinin müdiriyyətinə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Toylarımız inşallah bol bol olsun. Həmişə belə gözəl məclislərdə iştirak edən. Çox sağ olun.